Bu sammitin adını siz doğru vurğuladınız. Bu liderlər sammitidir. Elədimmi? Yəni orada liderlər iştirak edir. Azərbaycandakı e, hakimiyyət rəhbərləri lider deyirlər. Yəni onlar bunu sübut edirlər özləri. Biz keçən il yəni gözləyirdik nəsə liderlik. Mən bu il gözləmədim. Açığı mən suallar vermişəm. Yəni Ukrayna diplomatlarına kimi məthə onu dəvət edir misiniz? Artıq yəni belə təbirlərə etmirlər artıq. Yəni Azərbaycana dəvət göndərilib. Yəni liderlər arasında yəni e, onun iştirakının işraqiya balı gözlənti atıb Ukrayna da yoxdu. Qərb paxtalarında çoxdandır bu gözlənti, yəni xəlaq ruhu ilə, yəni əbədi əvəzlənmişdir bir keç, yəni ildir artıq. Amma liderlik məsələsində ə, yəqin ki, bizi dinləyən iki növ Azərbaycanlı bu saat var. Ə, liderləri izləmək istəyən azərbaycanlılar dünyanın hər yerini nedələrini, yəni görürlər. Ə, Gürcistanı tutmuş, yəni ABŞ-a qədər və Avropa ölkələrinə qədər, Asiya ölkələrinə qədər yəni liderlər öz liderliyini göstərirlər. Biz gəlin biz lider ifadəsindən bir məna qataq. Bu məna var artıq sadə tərcümə deyə yazıçam deyəndə. Yəni İham Əliyev lider deyil. İham Əliyev follower bəlkə sosial mediada ola bilər. Putin'in followerlərindən biri ola bilər. Yəni belə bir necə deyərlər izləyici kimi. Amma ə, əlbəttə Azərbaycan xalqının içində həm də yəni lider görmək istəyən və liderliyi necədir? Yəni ölkənin ə, yəni necələrin dərdini və ölkənin maraqlarını ifadə etmək üçün ə, yəni liderə görmək istəyən ə, təbəqə var, mövcuddur. Onlar yəni yoxla mübarizə danışırlar, biz də danışırıq, amma ə, gəlin bu məsələdə razılaşaq ki, artıq yəni ə, biz lider ixtira etmərik. Bu hakimiyyət liderlik təmsil edir. Bu Kremlin təmsil edir, Kremlin gətmidir və yaxud ə, sən danışma deyir, danışma. Baxmayaraq ki ən böyük burada ən uca səslə danışmalı olan Azərbaycanıdır çünki yaxın tarixdə baxanda dünya xəritəsindən dünya tarixinə baxdığınızda ən qızğın müharibə, yəni o qaynardan əvvəl ərazi mübadiləsinə bağlı müharibə Qarabağ müharibəsi olub. Yəni 20-ci ildə olub, sadəcə 22-ci. Yəni digər müharibələr əlbəttə, yəni bu, bu səviyyəyə çatmamışdı. Yəni də ki, izrail fəlsəfə və digər məsələlər var ki, onlar vaxtaşırı, yəni də ki, hərarət artır və təzə soyuyur, amma ən yaxın bizik bu qaynar dedikdə nöqtəyə qaynar, hətta Bu mənada, yəni biz daha o cəhətdən danışmaq olduğumuz halda, yəni biz orada yoxuq və daha bir şey gözləmirlər də. Gəlin bunu açıq deyək, e, gözləmirlər. Kaldı ki, e, yəni Qərb'in yanaşmasına. E, əlbəttə Qərb e, yəni istəyərdi ki, burada Rusiyaya açıq siqnal alsın. Rusiyaya açıq siqnalı onun e, işğalçı siyasətinin qurbanları birləşə verə bilər. Bu mənada onların verəcəyi siqnalın önəmi ə bu gün dünyadakı izləcilər tərəfindən bu sammit izləcilər tərəfindən əlbəttə çox önəmlidir. Yəni Gürcüstan liderinin çıxışı çox əhəmiyyətli idi. Moldova liderinin çıxışı çox əhəmiyyətli idi. Rusiyanın deyək ki, bu işqalçılıq siyasətinin qurbanları bu gün daha uca səslə danışırlar. Daha ciddi gördün deyib danışırlar. Yəni öz çıxışlarını bu cür başla ki, biz səhifə deyirdi ki, siz bizim arxamıza olsaydınız Yəni ə, bu təkallamazdır. Bir məsələ var ki, uzun illərdir ki, bizim izləyəcəyimiz arasında mən görürəm, bəzən sual verirlər ki, Qərb ikiyüzlüdür, Qərb nə etdi? Qərb niyə Qarabağə dəstək vermədi? Qərb niyə Yandırədəki yəni, işğalçıya dəstək verir? Elə həmən o izləyicilərin elə özlərinin də rəporları, hakimiyyətin rəporları elənməz imkan düşəndə bu ifrələri çıxanda deyirlər. Amma digər ifrələri mən dəfələrlə işmişəm ki, yəni, deyirlər ki, bəs yəni Qərb bu kanalı tək buraxdı. Yəni inanmır Avropaya, yarı yolda qoyacaqlar bəli əslində qərbin dəstəyi ümumiyyətlə burada yəni, deyə bilmirlər də çünki azdarlarına vuracam. <laughs> həm ağızlarına həm də getər <laughs> xalata gəlmə gələ bilmirlər. <laughs> amma, amma eyni zamanda da, yəni biz artıq bu qərbin dəstəyi necə olur sualına görə yəni Azərbaycan xalqının ə, cavab tapması üçün bu imkanı yarada baxsınlar. Qaldı ki, digər izləyicilər, hansılar ki, hakimiyyətin içində və hakimiyyətdəki başında olanlar, onlar bəyə baxmırlar. Ya da belə siz baxıb ölüb yerə girirlər. İgid bir dəfə ölür, onlar milyon dəfə ölərlər. Mən daha nə deyim yəni açığı. Keçən ilki də ki, gözləntilərimdə məndə mən də rəy sayı almamıb, çünki keçən ilki, ümid edirdik ki, yəni hər halda Putinin dəki Nizdərlər xoxanın yəni Azərbaycan hakiməti üzərində nəzarəti, yəni, yəni qaba mühafizə sonra bəlkə azalardı, Türkiyə faktoru var idi vəsait. Keçən ilki, biz onu çağırış edirdik ki, Türkiyə də çağırış etmişdi Azərbaycanı. Bu işə şey, heç Türkiyə belə publicli ictimai şəkildə çağırış etməyib. Bu gün İlham Əliyevin xarici şəri naziri Türkan Xarici Naziri ilə danışıb, zəng qlaşıb, Baxsanız Xarici Nazirinin personalına deyilər ki, biz e, beynəxalq platformalarda iştirakı müzakir etmişik, ya beynəxalq təşkilatlar çərçivəsində. Mən heç Türkiyədən də belə bir çağırış görməmişəm açıq şəkildə. Yəni e, deməli e, o qərarətdə mən bir daha möhkəmməndirəm o qərarətim ki, e, Qərbin də şahir dünyanın, tərəqqi evr dünyanın o cümlədə qardaşlarımızın Türkiyəli və digər dəki dünyanın təqibəvər düşüncəsinin düşüncə mərkəzlərinin Azərbaycan hökumətindən olan gözləntiləri artıq xəyal qırığı ilə üzləşib. Bu, bu məhz bu məsələlərdə. Yəni onlar artıq Azərbaycanın yəni bir növ, Azərbaycan liderlər haqqında danışanda, liderlərin otağına girəndə o da Azərbaycan axtarımı olar.